Ayet-i ve Nihayet'in 8 sayfa 178. Teberani de öznün istinad ettiği rivayete esasen yazır ki Yezid İbn-i Ziyad'a gönderdiği mektupta böyle demişti. Hüseyin aleyhisselamı qətlə yetirmediğin təqdirde öz keçmiş soyuba qayıdacaqsan, Übeydullah bu sebepten Hüseyin'i qətlə getirip kesilmiş mübarek başını Yezid'e gönderdi. Yezid o başı gördüğü zaman küfür dolu bir şiir oxumuşdu. Sənədini deyəcəm, Yezid'in rolu barədə bir mənbə söhbətimiz olacaq. Yezid'in özünün oğlunun çıxışı. Muaviyyəti bin Yezid. Bu dediğimin sənədini deyirəm. El-Mu'cəbul Kəbir. El-Mu'cəbul Kəbir. Cildüd səhifə 115-116. Tarixi Mədinəti demək. Cild 14 səhifə 214 və cild 6 səhifə 396. Alusi və digər alimlər Yezid'in o dediyi şeirə görə Yezid'i kafir elan ediblər. Əhl-i sünnet alimlərdir. Alusi. O ki şehirdə demişdi İmam Hüseyin'in başının qabağına qoyub dodaqlarına, mübarək dodaqlarına qəmçi vuranda demişdi ki, Muhammed gəldi, nə vəhiydən xəbər var idi, nə kitab gəlmişdi. Yəni kafirliyini qoyurdu, nə vəhiy, nə peyğəmbər. Bildiniz? Müsəlman deyildi bunlar. Bunlar hakimiyyəti dala qaytarmaq istəyirdilər. Əllərindən çıxanı, çünki Hicaz kimin əlində idi? Bunların babasının əlində idi, Əbu Sufyanın əlində idi Hicaz. İmam Hüseyin Aleyhisselamın qətlinə rəsmi fərman buradan başladı. Hardan? Yəni İbn-i Ziyada yazılan məktubdan. Ki, bura qədər həzrətlə mülayim davranmaq əmri və göstərişi verilmişdi. Heysəmi istinad etdiyi sənədin doğruluğuna israr eləyən halda həmin məktubu nəql edir. İbn-i Əsakir Tarixi Mədinəti Dəməşq kitabında, Zəhəbi Siyara Əlamin Nübəla kitabında, Əbülfələc İbn Cozi Həmbəli Ər-Rədu Ələl Mütəəssib Əlid kitabında, Siyudi Tarixül Xuləfa, Siyudi böyük alimlərindən də ha, Tarixül Xuləfa kitabında və başqaları qeyd ediblər ki, Yezid İbn Ziyada yazdığı məktubda İmam Hüseyni qətlə yetirmək əmrini vermişdi. Ya Allah, sənədlər. Məcmu Zəvaid cild 9 səhifə 193, Tarixi Mədinəti demək cild 14 səhifə 214, Siyara Əlamin Nübəla cild 3 səhifə 305, Ər-Rədu Ələl Mütəəssib Əlid Əlmani Minə Zəmmil Yezid səhifə 49-da, Tarixül Xuləfa səhifə 207-də bu sözlərin hamısı qeyd olunub. Gəlib deməsinlər o bədxahlar, İbn-i Teymiyyə davamçıları ki, Yezid İmam Hüseynin qətlinə heç bir fərman verməyib. Bu sözü deməsinlər. Deməsinlər.